Vəleykum əssalam və rəhmətullahi və bərəkatuh. Qardaş deyə mənə sual verir ki, yəni biz bilirik ki, deyir, Rəcəb ayında xüsusi oruc və s. tipli ibadətlər bidətdir. Bəs biz bu ayda nə etsək ki, sünnətə sarılmış olaraq? Əlbəttə ki, sual çox gözəl sualdır. Şək, ona görə də şək yoxdur ki, insan nə qədər sünnədən yapışarsa, o qədər bidətlərdən uzaq durar. Ona görə hər də tərk olunan sünnətə görə yerinə bidət gəlir. Və nə qədər bidətlər tərk olunacaqsa, yerini sünnə əvəz eləyəcək. Nə qədər sünnə tərk olunacaqsa, yerini mütləq bir bidət əvəz eləyəcək. Sünnə bidəti qovur çıxardır, bidət sünnəni qovur çıxardır. Ona görə bu qaydadır. Bunu bir dəfəli bilin ki, insan nə qədər sünnətə sarılarsa, Peyğəmbər sallallahu əleyhi və səlləm sünnətini yerinə yetirərsə, o qədər bidətlər bizdən uzaq duracaq. Və sünnəyə tərk etsək, bidətlər mütləq daxil olacaq əməllərimizə, etiqadlarımıza. Allah qorusun. Şək yoxdur ki, Rəcəb ayında da bidətlər var. Hansı ki, cəmiyyətə baxırsan, insanlar bu bidətlərdən yapışır, gedir, bunu din bilir. Və Rəcəb ayında çoxlu bidətlər var. Rəcəb ayı hicrə aylardan biridir. Və hicri aylar Allah yanında 12-dir və onlardan da 4-ü haram aydır. Və 3-ü ardıcıl gəlir, 1-i ayrı gəlir. Və ardıcıl gəlir Zilqədə, Zilhiccə, Muharram və Rəcəb isə ayrı gəlir. Və Rəcəb ayının xüsusi bir fəziləti yoxdur. Və ayların fəzilətlənməsi yalnız və yalnız Quran və sünnənin dəlilləri ilə fəzilətləndirilir. Allah subhanətələ hər hansı bir ayı fəzilətləndiribsə və yaxud onun rəsulu onun fəzilətini bildiribsə və yaxud orada hər hansı bir əməllər varsa mütləq Quran və sünnənin dəlillərindən bildirilməlidir. Əks halda heç kim deyə bilməz ki, filan ay belədir, filan ay elədir. Necə ki, Allah subhanəhu və tealə Ramazan ayını fəzilətləndirdi, onun mənzələsini, şərəfini ucaltdı və Allah da bizə göstərir ki, bildirir ki, yəni bu ayda Quran-ı Kərim nazil olub. Bu ay Allah yanında hörmətli aydır, bu ayda belə ibadətlər var, belə salih əməllər var və s. Həmçinin Zilhiccə ayının ilk 10 gününü Allah subhanət hala Quran-ı Kerimdə andı işdi Vəl-fəcri vələyəlin aşır və həmçinin də hər hansı bir ay. Amma Rəcəb ayı haqqında xüsusi bir fəzilət vardı olmayıb, nə Quranda, nə də sünnədə. Rəcəb ayı haqqında xüsusi bir fəzilət varid olmayıb, nə Quran, nə də sünnədə. Ona görə bu ayda olan bu ibadətlər ki, edirlər insanlar, xüsusiləşdirirlər gecələrini qiyamla, gündüzlərini, orucla və bu bidətlərdən biridir. Bidətlərdən biridir. Və bilirsiniz ki, bidətlər hansı ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, necə ki, hədisi Ayşə rədiyəllahu anha rivayət eləyir. Buyurur ki, mən amilə amələn leysə aleyhi əmruna fəhuvarad. Yəni, kim bir əməl edərsə, onun etdiyi əməl bizim etdiyimiz əmələ uyğun olmazsa rədd olunar. Və Rəcəb ayının fəzilətinə gəldiyidə isə, Rəcəb ayının fəziləti haqqında heç bir dəlil varid olmayıb. Və necə ki, İbn Həcər Əsqaləni rəhməhullah buyurur ki, Ləm yərid fi fadli şəhrul rəcəb və lə fi siyamihi və lə fi siyami şeyu minhum əyyin və lə fi qiyami leylətin məxsusətin fihi. Rəcəb ayının fəzilət haqqında deyil, heç bir səhih hədis vardı olmayıb. Nə oruc barədə, nə gecələri namaz barədə, nə gündüzlər oruc barədə heç bir xüsusi bir hədis vardı olmayıb. Və əmməl əhədisul varidətu fi fadli rəcəb əv fi fadli siyamihi əv siyami şeyu minhum sarihə Fəhiyyə alə qismin, zayıfə av mavduğa. Və deyir ki, o ki qaldı ki, Rəcəb ayının fəziləti haqqında və yaxud orada tutulan oruclar haqqında və yaxud orada olan əməllər haqqında hədislərə gəldikdə, yəni Rəcəb ayında vard olan Rəcəb ayında edilən əməllər haqqında vard olan hədislərə gəldikdə deyir, bu hədislər iki qismdir. Birinci qismi olduqca zəif hədislər, ikinci qismi movdu hədislər, qondarma hədislər. Və həmçinin rəqaib namazları qılırlar, rəqaib namazları
Və bəziləri deyir ki, rəğaib gecələri Şaban ayının yarısından, 15-ci günündən başlayır. Bəziləri Rəcəb ayında rəğaib namazları qılırlar. Və hansı ki, deyirlər ki, bəs 3 dəfə Qədir surəsini oxuyacaqsan, 12 dəfə İxlas surəsini oxuyacaqsan və s. filan qədər zikir deyəcəksən və s. və s. Bu hamısı uydurma hədislərdir. Ümumiyyətlə, elm əhlindən İmam-ı Nəvevi rəhməhullah buyurur ki, وَهِيَ بِدْعَةٌ قَبِيحَةٌ مُنْكَرَةٌ أَشَدُّ إِنْكَارٌ مُشْتَمِلَةٌ عَلَى الْمُنْكَرَاتِ فَيَتَعَيَّنْ تَرْكُهَا وَالْإِعْرَضُ عَنْهَا وَإِنْكَارُهَا عَلَى فِعَالِهَا Və deyir, Rəcəb ayında olan əməllərə gəldiyi də bunlar hamısı qəbih, çox pis bir bidətlərdir və şiddətli münkar əməllərdir və özündə münkar əməlləri əhatə eləyir. Və o münkərlərdən, yəni üz çevirmək lazımdır və onu edənləri, yəni o əməlləri tərk etmək lazımdır. Yəni o əməlləri şey edirlər, o əməlləri tərk etmək lazımdır. Həmçinin İbn-i Nuhas buyurur ki, rahiməhullah, وَهِيَ بِدْعَةٌ الْحَدِيثُ الْوَارِدُ ف۪يهَا مَوْضُعٌ بِاتِّفَاقِ الْمُحَدِّثِينَ Və Rəcəb ayında olan əməllər hamısı bidətlərdir. Və o haqda varid olan hədislər hamısı mühəddislərin ittifaqı ilə mövdu hədislərdir. Onlar hədislərdir. Həmçinin Şeyxül İslam İbn Teymiyyə rahmehullah buyurur ki: "Və əmmə salatur rəğaib, rəğaib namazlarına gəldikdə fələ əsləhə, bəl hiyə muhtəsətun, fələ təstəhibbu la cemaatan və la firadi. Faqad səbətə fi sahih Müslim ənnə-nəbiyyə sallallahu əleyhi və səlləm nəhə ən təxtəssə leylətül-cümə'ə biqiyamin او يوم الجمعة بصيام والأثر الذي ذكر فيها كاذب وموضوع باتفاق العلماء ولم يذكره أحد من السلف والأئمة أصلا Sonra İbn Teymiyyə rahmehullah buyurur ki, o ki qaldı rəğaib namazlarına gəldiyi də bu namazların heç bir əsli yoxdur. Bəl hiyə muhtəsətun. Əksinə, dində yeni çıxmış işlərdəndir. Və heç müstəhəb də deyil. İstər cəmaatla, istər də tək halda. Və necə ki, Sahih-il Müslimdə varid olan hədisdə Allahın Rasulu sallallahu aleyhi və səlləm buyurur ki, yəni Allahın Rasulu sallallahu aleyhi və səlləm qadağan eləyir cümə günlərini xüsusiləşdirməyi, gecələrini qiyamla, gündüzlərini orucla. Və hansı ki, bu haqda zikr olunan əsərlərin hamısı zəifdir və hədislərin hamısı mövdudur. Alimlərin ittifaqı ilə və həmçinin sələf ümmətinin ittifaqı ilə. Necə ola bilər ki, Peyğəmbər sallallahu aleyhi və səlləm cümə günlərini xüsusiləşdirməyi qadağan etdiyi halda və sən Rəcəb ayını xüsusiləşdirirsən? Hansı ki, Peyğəmbər sallallahu aleyhi və səlləm təkcə bir dənə cümə gününün gecələrini qiyamla, gündüzlərini orucla xüsusiləşdirməyə qadağan etdi. Və lakin insan var ki, Rəcəb ayını xüsusiləşdirir. Ayı bütünlüklə xüsusiləşdirir. Yığışırlar, ehtifal edirlər, gecələrini qiyamda dururlar, namaz qılırlar, gündüzləri oruç tuturlar və s. Necə ola bilər ki, Peyğəmbər sallallahu əleyhi və səlləm bircə günü qadağan elədi? Bir dənə cümə gününü xüsusiləşdirməyi. Ona görə də, yəni bunlar səhih deyil. Bunlar hamısı muhtəsətlər və bidətlərdir. Dində bu belə, yəni ona görə Rəcəb ayında ayı haqqında əziz qardaşlar, heç bir şey varid olmayıb. Varid olan hədislər də dediyim kimi, necə sələflər deyir, bu hədislər ya hamısı nədir? Bu hədislər hamısı ya movdudur, qondarmadır, ya da olduqca zəifdir. Və həmçinin insanlar görürsən ki, və yaxud İsra Mirac gecələrini keçirdirlər. Özlərindən təyin edirlər bu günləri İsra Mirac gecəsidir. Bayram edirlər. Və yaxud yenə dediyim kimi gecələri qiyam, gündüzlər oruc, ihtifal eləmək, yığışmaq, cəmaatla məscidlərə yığışmaq və s. İsra Mirac gecələri. Bunlar hamısı dinimizdə olan bidətlərdir. Peyğəmbər sallallahu əleyhi və səlləm keçirtməyib belə şeyləri. Və əmr etməyib ümmətinə heç kimə. Və heç buyurmayıb da yəni heç kim. Sələflərdən heç kim bunu etməyib. İbn Teymi rahmehullah buyurur ki, لَمْ يَقُمْ دَلِيلٌ مَعْلُومٌ لَا عَلَى شَهْرِهَا وَلَا عَلَى أَشْرِهَا وَلَا عَلَى أَيْنِهَا بَلْ نَقُولُ فِي ذَلِكَ مُنْقَطِعَةٌ مُخْتَلِفَةٌ لَيْسَ فِيهَا مَا يَقْطَعُ بِهِ İbn Teymi rahmehullah buyurur ki,
Yəni heç bu İsra və Mirac gecələrinin yəni müəyyən gündə nə vaxt baş verdiyini heç məlum deyil. Yəni hansı ayın, hansı ayın içərisində və s. Yəni bunu özünüzdən niyə görə deyil, bu cür təyin edirsiniz? Yəni hansı ayın, hansı neçəsində olduğu belə dəqiq bilinmir, yəni. Ona görə də bu ayda yığışmaq və ehtifal eləmək və yaxud qurban kəsmək. Yəni, bu düzgün deyil, bu hamısı bidətlərdir. Hamısı bidətlərdir. Ona görə də bidətlərdən çəkinmək lazımdır. Rəcəb ayını xüsusiləşdirmək, etikafla, orucla, namazla bidətlərdən biridir. Necə ki, İbn Rəcəb dedi ki, وَاَمَّا السِّيَامْ فَلَمْ يَسِكُ ف۪ي فَضْلِ سَوْمُ الرَّجَبِ خُصُوصِ شَيْءٍ عَنِ النَّبِي صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمَ O ki, qaldı oruca, Rəcəb ayında oruc tutmaq haqqında Peyğəmbərdə heç bir şey varid olmayıb. Və həmcə İbn Teymiyyə Rəhməhullah dedi ki, وَاَمَّا السَّوْمُ رَجَبْ بِخُصُوصٍ فَأَحَادِيثٌ كُلُّهَا ضَعِيفَةٌ O ki, qaldı Rəcəb ayında tutulan oruclara, yəni bu hədislərin hamısı zəifdir. Bəl mövdu, əksinə hamısı mövdu hədislərdir. لَنْ يَعْتَمِدْ أَهْلُ الْعِلْمِ عَلَى شَيْءٍ مِنْهَا Elm əhlinə heç kəs o hədislərə etimad eləmir. وَلَيْسَتْ مِنْهُ ضَعِيفٌ الَّذِي يَرْوِي فِي فَضَائِل Yəni o, yəni zəifliyi yüngül olan əməl də deyil ki, deyil ki, kimsə onu fəzilətli əməllərdə yerinə yetirsin. Bəl əmmətiha minəl mövduatil məqsubə Əksinə o hədislərin hamısı deyil, məqsub, yəni yalan və mövdu hədislərdir. Yəni əgər Rəcəb ayında olan hədislər az zəifliyi olsaydı, yenə bəzi görsən ki, insan alimlər deyirlər ki, fəzilətli əməllər babından eləmək. Yenə də icazəli deyil ha, lakin bəzi insanlar, alimlər var ki, şeyxlər var ki, görürlər bunu fəzilətli əməllərdə. Lakin əsl budur ki, zəif hədisə əməl olunmur. Lakin İbn Teymiyyə buyurur ki, İbn Teymiyyə rəhməhullah buyurur ki, yəni Rəcəb ayının fəzilət haqqında olan hədislər bu əksinə ki, zəif, əksinə yalan da uydurma hədislərdir. Yalan da uydurma hədislər. Və necə ki İbn Rəcəb, necə ki daha doğrusu İbn Məcə rəhməhullah öz sünənində İbn Abbasdan rivayət edir ki, Allah nəbisi dedi ki, İnnəhu nəhə ən sovmin Rəcəb. Dedi ki, Peyğəmbər s.ə.v. Rəcəb ayında olan tutulan oruclardan çəkindirdi. İbn-i Macədə keçən səhih hədisdə İbn Abbas radiyallahu anh rivayət edir ki, Allah nəbisi dedi ki, yəni Allah nəbisi deyir, Rəcəb ayında tutulan oruclardan çəkindirdi. Düzdür, onun isnadını da biraz baxmaq lazımdır isnadına. Lakin, baxış lazımdır isnadına. Ona görə də hər bir halda səhih bir dəlil yoxdur. Səhih bir dəlil yoxdur. Rəcəb ayının xüsusiləşdirmək bidətlərdən sayılır və insan bunu etməklə etiqad edir ki, bu Peyğəmbər s.ə.v. sünnəsindəndir və bu haqda Peyğəmbər s.ə.v. bunu xüsusiləşdirib və insan etiqad edir ki, bu əməli etsən bunda savab var və bunda əcr var və s. Hansı ki, bunlar düzgün deyil, yəni. Olmayan bir şey üzərində etiqad olunmaz. Əslə olmayan bir şey üzərində. Həmçin Rəcəb ayında ümr edənlər var. Xüsusiləşdirirlər ümrini, ümrəni Rəcəb ayına salırlar. Bəzi insanlar həris olur ki, ümrəni Rəcəb ayına salsın. Fikirləşir ki, etiqad edir ki, bu ayda güclü, böyük savablar var, əcirlər var. Və dediyim kimi, bunların heç birinin əsli yoxdur. Həmçinin zəkat məsələsin və s. Ona görə Rəcəb ayı haqqını, Rəcəb ayında olan fəzilət haqqında heç bir səhih dəlil yoxdur. Əksinə varid olan nə varsa, hamısı yalan və qondarma hədislərdir. Allah bir daha doğrusundur.